Ay adı güzel Fatime Gülü Hazreti Bibi Ya Rahimata. Kur'an-ı Kerim'dedir bəhsimiz. Kur'an-ı Kerim'in hərəkələri yox idi. İlk dəfə kitab şəklinə düşəndə Kur'an-ı Kerim'in hərəkələri yox idi. Məsələn, tayla zay ayırt eləmək olmurdu ki, bunun tısı hansıdır, zısı hansıdır. Nöqtəsi olsa zıdır, olmasa tıdır. Reylə zey ayırt eləmək olmurdu. Bunun nöqtəsi olsa zeydi, olmasa reydi. Dalla zal və ilə axır. Qafla fa. İki dənə nöqtəsi olsa qafdır, bir dənə nöqtəsi olsa fıdır. Bunları necə təyin eləyirdi ərəblər? İlk dəfə Qur'ana eyrab qoydu, hərəkə qoydu böyük nəhv alimi, ərəb şairi, ərəb ədəbiyyatının mükəmməl bilicisi Əbul Əsvədi Duəli. Kimdir Əbul Əsvədi Duəli? Əbul Əsvədi Duəli şair olubdu, çox fəsahət və bəlağətli bir insan olubdu. Və ilk dəfə ərəb dilinin qramatika qanunlarını yaradan kəs olubdu. Bu dünyada ki, ərəb dili məşhurdur, ərəb dilinin qramatikası məşhurdur. Ərəb dilinin qramatikasını ilk dəfə Əbul Əsvədi Duəli yazıb yaradıbdı. Əsasını, binövrəsini Əbul Əsvədi Duəli qoyubdu. Əbul Əsvədi Duəli tabiinlərdən idi. Tabiinlər kimlərdir? Yəni Peyğəmbər əleyhissalamı dərk eləməmişdi. Peyğəmbər əleyhissalamə səhabə olmayanlar. Amma Əli əleyhissalamı və Peyğəmbəri görən səhabələri görən kimsələrə tabiin deyirdilər. Əbul Əsvədi Duəli də qramatikanın qanunlarını tarixçilər yazırlar ki, Əmir əl-Möminin Əli əleyhissalamdan öyrənmişdi. Deyir, Əli əleyhissalam ona öyrətmişdi ki, kullu failun mərfuun və kullu məf'ulun mənsubun. Bütün faillər rəfli olmalıdır, zəmməli olmalıdır. Və bütün məf'ulun bihlər, yəni iş onun üzərində ki, icra olunur, o isimlər fəthəli olmalıdır. Və bu cür nə ibarələrlə söhbət eləyə İmam Əliyinə bir kitab yazır ki, İmam Əlinin ağzından, mübarək ağzından çıxan kəlmələri özü sonra şərh eləyir, izah eləyir. Bir kitab yazır ki, ərəb dilinin qramatikası meydana gəlir, vücuda gəlir. Ruhuna salavat zikrəliyə. Kur'an-ı Kerim'də ilk dəfə hərəkə qoyan, nöqtə qoyan, yəni Kur'an-ı Kerim'in oxunuş qaydasını asanlaşdıran birinci şəxs elə Əbu Əsvədi Duəli olubdur. Bunun da çox maraqlı bir tarixi hekayesi vardır. Allah lənət eləsin İbn-i Ziyada. İbn-i Ziyad Kufənin ki hakimi İmam Hüseynin qatili İbn-i Ziyad. Uşaq idi, əsl adı Übeydullahdır. İbn-i Ziyadın əsl adı Übeydullahdır. Çox kobud danışırdı. Demək olar ki, danışıq qabiliyyəti yox idi. Yəni, çöl ərəbləri belə ondan gözəl danışırdılar. Ləhcəsi, ləhni düzgün deyildi. Sanki pəltey danışırdı, sanki hərflərin ibarələrini düzgün tələffüz eləmirdi. Bunun atası da Kufənin hakimi idi, Ziyad ibn Əbi. Ziyad ibn Əbi, yəni Ziyad ibn Əbihin də atası məlum olmadığına görə bilmirdilər kimin oğludur, deyərdilər atasının oğlu. Da atası kimdi, məlum deyildi. Bir gün Muaviyyə bin Əbu Süfyan lənətullah əleyh Şamın hakimi idi. Şamdan xəbər göndərir Ziyad ibn Əbihə ki, oğlun İbn Ziyadı göndər yanıma, bir vəzifə verəcəm ona. İbn Ziyadın da 12-13 yaşı vardı. Yəni o vaxtlar sarayda bəzi şəxsləri saxlayardılar, məmur balalarını saxlayardılar, özlərindən yetişdirərdilər. Öz dairələrini genişləndirməkdən ötəri. Bu İbn Ziyad gedir Şama, Muaviyyə ilə görüşür, Muaviyyə bunu dindirir, bunun danışıq qabiliyyəti xoşuna gəlmir. Görür ki, bunun danışıq qabiliyyəti yoxdur. Bu, rıya zı deyir, zıya çı deyir, çıya pı deyir. Yəni, sözlər mənasız, ibarələr dəyərsiz. Göndərir İbn Ziyadı geriyə atasının yanına.
Deyir ki, məktub da göndər ki, sənin oğlumun danışıq qabiliyyəti olmadığına görə onu mən öz sarayımdan uzaqlaşdırıram. Ya ona gözəl ərəb dili öyrədirəm, ya da ki, o heç vaxt saray üzü görməyəcək. Ziyad ibn Əbih də İbn Ziyadın atası çağırır Əbu'l-Əsvədi Duvəlini. Deyir, mənim oğluma fəsahət və bəlağət öyrədirəm. Yazı yazmaq öyrədirəm. Tələffüz öyrədirəm. Qiraət öyrədirəm. Onda acığı gəlir, yəni Ziyad ibn Əbih'dən. Bir tər boynundan atır. Ziyad ibn Əbih əl çəkmir bundan. Əksi təqdirdə adamlarına göstəriş verir ki, bir neçə gün ona göz qoyun. Əgər mənim fikrimdən razılaşmasa, onu yolda səhrada öldürür. Elə deyir, ona səhrada deyir, hücum eləyib, öldürmək istəyirdilər ki, bir ixtiyar Əbu'l-Əsvədi Duəli bu ayəni bəhkdən oxudu, özdə eyrabla. İnnəllaha bəri'un minəl müşrikinə və rəsuluhu. Allah Teala şirkdən uzaqdır. Və Allahın Peyğəmbəri də Allaha şərik qərar verməkdən uzaqdır. O günə qədər və rəsuluhu sözünü və rusulihi oxuyurdular. Bütün Quran qariləri. Və rəsuluhu sözünü və rusulihi oxuyurdular. Gəldilər, dedilər Ziyad ibn Əbihə ki, bir dənə bizim üçün ayə oxudu. Kəsrələri fəthə ilə oxudu. Kəsrələri zəmmə ilə oxudu. Təzədən çağırtdırdı onu Ziyad ibn Əbi. Dedi, bu nədir Quranın qiraətində dəyişiklik edirsən? Dedi, xeyr. Bu, onu öldürməsinlər deyənə nərə çəkib ayı oxuyubdur, bir ixtiyar, yəni tələffüz eləyib, eyrabla oxuyubdur ayəni. Dedi, xeyr, mən gördüm ki, sənin adamların mənə hücum edir, mən ayəni olduğu kimi oxudum. Bəs mən razıyam. Baxdı, gördü ki, əl çəkməyəcək ondan. Dedi, mən razıyam, Quran-ı Kerimə hərəkə qoyu, nöqtə qoyu. Hasan ki, iki dodağım açılı tələffüz elədi, fəthəni qoyu. Hasan ki iki dodağım Quranı oxuyuram sizin üçün ayə və ayə kəlmə kəlmə. Dedi hasan ki gördünüz iki dodağım açılı tələffüz elədim fəthə qoyum. Məsələn üçün əmənu iki dodağım açılı tələffüz eləsəm fəthə qoyum. Hasan ki gördünüz bir dodağım tələffüz elədi i. Bir dodağım tələffüz elədi kəsrə qoyum. Hasan ki gördünüz iki dodağım yığıldı tələffüz elədim zəmmə qoyun u. Bu cür nə yəni o qiraət elədikcə katiblərə əmr elədilər, yazarlar gəldilər, bir 10 nəfər, 15 nəfər gözəl xəttatlar gəldilər. Bu ayə və ayə, kəlimə kəlimə Quran-ı Kərimdən qiraət elədi və bunun qiraətindən başladılar hərəkə qoymağa və o zamandan Əbu'l-Əsvədi Duəlinin vaxtından Quran-ı Kərim artıq hərəkəli, nöqtəli, zəmməli, fəthəli, kəsrəli bizim əlimizə gəlib çatdı. Bu da 1300 ilin içərisində təqribən 1300-1350 il bundan qaba baş vermiş bir hadisədir. Bu 1350 ilin içərisində Quran qiraətini xeyli asanlaşdırdı. Quran öyrənənlərin işini xeyli asanlaşdırdı və buna görə də biz bir daha ona öz təşəkkürümüzü bildiririk, Allahdan ruhuna rəhmət diləyirik. Allaha an verdirək öz izzət-i cəlalına. Allah bizi Quran oxuyub, Qurana əməl eləyənlərdən qərar versin inşallah. Və Pərvərdigar-ı aləm cəmi günahlarımızın üstündən əhv-i qələm çəksin. Allah Teala bizi Quranın nuru ilə hidayət eləsin. Allah Teala İmam-ı Zamanın nazənin qəlbin bizdən razı və xoşnud eləsin. Pərvərdigar-ı aləm cəmi ən çətinliklərimizi, müşküllərimizi, çatışmayan cihətlərimizi İmam-ı Zaman Əcəlallahu Teala əleyhin hürməti xatirinə İmam-ı Zamanın əli ilə həll eləsin inşallah. Dualarımızın qabulu xatirinə salavat zikr eləyək. Allahumma salli ala